Alman dili üzrə 1-ci mövzu sınağı imtahanının izahı. Bildiyimiz kimi ilk 5 sualımız dinləmə testidir. Dinləmə etdikdən sonra testləri yazırıq. Nömrə təbii edilibsə, indi biz ə, suallarımıza baxaq. 1-ci sualda soruşulur ki, mətində söhbət nədən gedir? Mətdə söhbət e, cəvariatı və e kant şraftı, yəni təriqlikdən gedir. 2-ci sualda Aleksandr Berlində nə axtarırdı? E cavab burda E variant olacaq. O, yəni mənzil axtarırdı. 3-cü sualda Aleksandr Berlində nə edir? Yəni nəçidir, nə kimi dəyişdirməşlə məşğul oldu belə deyək. E bildiyimiz kimi Aleksandr tələbə idi. Deməli, Aleksandr Berlində pətiçi, yəni tip üzrə təhsil alırdı. Cavab da burda C olacaq. 4-cü sual, sualda Katya nə olmaq istəyir. Yəni onların üstü nə idi? Kat incəsənətə maraqlandığı üçün arzusu küs yeri. Yəni incəsənət adamı olmaq idi. 5-ci sualda onlar, onlar onlar nə vaxt qəhvə içmək istəyirlər? Çünki onlar artıq vaxt təyin etmişdilər görüş üçün. Bu olacaqdır. B variantı, yəni 15:00-da, yəni sabah 15:00-da. Sabah burada da B variantı. 6-cı sualda çox kiçik bir mətndir. Mətndə göstərilir ki, əzizim xanım Şibit, mən sizi sizinlə qısa danışmaq imkanım olacaq. Siz bir onunuzda Davis və mən sabah yenidən gələcəm. Salamlarla Səbilən Kova. Yəni buna uyğun cavab burada olacaq bir C variantı. Saber Lakovman xanım e, Smith, e, Schmidt ilə danışmaq istəyir. 7-ci sualda e, söz örmə işlədilməsidir. Biz biliriksə, əgər beşib digin feili mitlə işlədirdi, elə tərcümədə də yerinə düşür. Belə deyək ki, o kompüter ilə daha çox məşğul olur. Cavab burada da D variantı olarsa. Trokın feilinin antonimi isə nədir? Quru endim. Nə. <laughs> 7-ci sualın cavabı C. 9-cu suala baxırıq. Sıfatı hallanmaqsıdır. Mövzu xəra olduğu üçün. Deməli burada da hani, baxırıq. Verin sözün leqitiv tələb edən sözü. Amma verin din önündə və ondan sonra artikl eşlədilmişdir. Əgər bu belədirsə, deməli bu öndəki di artikli krik sözünə heç əlaqəsi yoxdur. Yəni verentes krikis birdir. Eee yani, burdakı di isə Qeybod sözünün qaydəsi, deməli, verət des krikes di qeybod sözü ilə artikl arasına kirmişdir. Qeybod orta cins olan bir sözdür, das qeybodudur, cümlədə di qeybodu. Deməli, burada tildisə cümlədə. Cümlədə eee sifət isminin önündəki cümlədə onun qarşısında artikli varsa, zəif hallama baş verir və el qəbilədir. Deməli, burada cavabımız çəkişdə, gəndə, yəni d variantı olacaq on onuncu sağlamız elə sifətin e, hallanması ilə bağlıdır. E, kindness kids. Bu qısar saxlasa, kindness kids elə belə saxlasa güclü hallanmadır. Amma qarşıda 3 nöqtə var. Deməli bura qeyri-bəyn artikl qoya bilərik. Yani, Ain kindness kids, çünki ai disinin cinsini göstərə bilmədiyücün, sifətin üstündə onun cinsi verilmişdir ə e, cavabımız C və A e arasında ola bilər. Sonra baxırıq növbəti. İştirahasə qadın cinsində olan söz, iştirahasə sözü la cinsli xei cinsindədir. Deməli, baxanda görürük ki, burada C variantı məqbul gələcükü deyir ki, bir balaca uşaq dükanın önündə <laughs> küçədə oynayır. Eee, artıq Dövlət İmtahan Mərkəzinin yeni formatında belədir ki, eee mətni 5 sual yox, 10 sual çıxaxdı. Yəni ikinci mətni də, yuxarıdakı bir mətni də 10 sual. İndi burdakı mətni də bir mətni üzrə 30 sual tərtib edilir. Mətnin suallarını, yəni 10 dənə sual oldu. Mətnin təbii biz yaxşı tanış olma, söhbət mətnində də getdik. Anlamalıyıq ki, onun testlərini yaza bilərik. Mətndə söhbət Ələkbər Əliyevlə getdik ki, o 25 avqust 1898-ci ildə Şuşada Yoxsul bir ailədə bax. Görsüz ara buna diqqət etmək lazımdır. Çünki Vüsalənin biri bundan bağlı idi. Yoxsul ailədə anadan olmuşdur. Onun atası kiçik e, xırdavatçı yəni, e, idi. Yəni xırdavat işində məşğul olub, hedilər. Balası evdar xanımı idi. Ailə çox da varlı deyildi. 17-ci ildən 19-cu ilə qədər 17-ci ildə Şuşada məktəbi bitirir. 19-cu ildə artıq Şuşada və yaxınlıqdakı kənddə müəllim kimi işləyir. 20-ci də müsabət hökumətinin dəstəyi ilə 76 tələbə ki, Almaniyaya göndərilib. Onlar içində olacaqdır. E, Almaniyada 24-cü ildə, e, bəli, dörd dil oxuyub orda Berlin e, Kütəsərfatı ilə sütunda oxuyur və orda məzun olaraq vətənə geri qayıtmışdır. 24-27-ci illər arasında Kütəsərfat Texnikonunda direktor işdir. Eyni zamanda Alman dili müəllimi orta məktəbində orta məktəb təlman dili müəllimi kimi işləyir. 27-ci ildən 30-cu il arasında ə, alim və müəllim kimi ə, Azərbaycan KİT təhsir bacını necəsində Bakıda çalışmışdır. 31-41-ci illər arasında almandil müəllimi Bakı KİT Azərbaycan texnikumunda almandil müəllimi əlim, kimi işləmişdir. <laughs> Görsəniz, yəni, Abdesavqız tanış oluruq bunlarla. 41-ci ildən ömrünün sonuna qədər ə, Partida Dövlət Universitetində Alman dili müəllimi kimi işləmişdir. 43-cü dənə 2-ci il əralıqda isə universitetdə bölmə rəisidir və belə də bölmə üzrə başçı və layihərləyici də bölmə üzrə lidir. Buna qəfələdən deməyimiz mümkündür. İşləmişdir. Yəni o, yaşadığı müddətdə çoxlu məqalələrin və dərsliklərin hazırlanmış, yazılmış və çap etdirmişdir. Bellində həmçinin Mektəb Cəfər Mehtəoğlu da olmuşdur. Yəni onlarla gedəndən içərisində idi. O da indi Dillər İnstitutunda, ki, bu gün Azərbaycan Dövlət Universitetində gedir. Dillər İnstitutunda uzun müddət işləmişdir və bir də Nəqatin almandca lüğətinin müəllifidir. Əli Əkbər Əliyev böyük Qafqaz istilahi biləq alim. 1976-cı ildə Bakıda dünyasını dəyişib. Təqribən mətimizə məlum olduqdan sonra artıq onun testə mətnə uyğun olan testləri yazmaqda heç də çətin olmayacaq. Deməli burada soruşulur ki, Ələkbər Əliyevin ailəsi Ə, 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 ə Əkbər Əliyev dedikdə necə bir ailədə dünyaya göz açmışdır? Üstə körpü birinci abzasda olmalı idi. Armen görsünü mə yoxsul bir ailədə deməli burada cavabımız olmalı, təbii ki B variantı. 12-ci sualda, 12-ci sualda bizdən soruşulur ki, mətndən uyğun ə, hansı variant mətndən uyğundur? Mətndən uyğun olan variant A variantıdır görünür. 41-ci dördüncü səhifəyə qədər o, Alman dil müəllimi kimi çalışır. O, onu göstərir ki, onun atası müəllim idi, yox, bəli, deyil idi. 20-ci ildə Sovet hökuməti 76 tələbə ilə birlikdə onu da <coughs> Rusiyaya göndərir, amma bu nöqtədə Almaniyadır. Bu da yanlış variantdır təbi. Əbəlində e, Odil yaşamış dələkbər Əliyev xeyr 5 10 il yaşım 4 il yaşayıb. Alman dili müəlliminin 43 dənəli kişiyə qədər texnikumda işləyib ki, o da belə deyildi, güstəkmətində gördünüz kimi başqa dillər orada göstərilibdir. <laughs> 27 31 idi, 31 41-ci illər arası. Deməli 13-cü sualın cavabı A variantı. 13-cü sualda bax ah, burda bizi çaşdırmasın Cəfər Mehdi. Biz Ələkbər Əliyevdən danışırıq. Bu dəfə bir abzas keçəfər metrdən onunla da gedən tələbələrdəndir. Eee onun haqqında soruşulur. Cefer MİT-i hansı universitetdə işlənmişdi? E, yəni üçüncü sual bunu sualdı, bu soruşulur. Bütöv cavab şey olacaq ki, uzun müddət o xarici dillər institutunda işləmişdi. Tema yandı. 14-də mətndə söhbət nədən gedir? Mətndə söhbət gedir. E variantı Ələkbər Əliyevdən ki, Alman dili müəllimi olan Ələkbər Əliyevdən söhbət gedir. 15-də e, onun atası, təbi Ələkbər Əliyevlə danışırıq. Atası nə idi ya, peşəsi nə idi? Hendler. Xırdavatçı idi, yəni xırdavat satışı ilə məşğul olan adam idi. Mətnə başlıq seçsək, təbii ki, o D variantı olar, Ələkbər Əliyev olacaq. Ə Ələkbər Əliyevdən danışırdıq ee 17-ci sualda ee Almaniyada o hansı institutda oxumuşdu? Ələkbər Əliyev Almaniyada hansı institutda oxumuşdur? Dedi ki, Berlin Kim təsərrüfatı institutunda, yəni A variantı. ee mətndə bəyətdanlıq növdə oxumuşduq. 18-də Almaniya Almaniyaya ona hansı hökumət göndərmişdir? Elə bir idi 2-ci abzaslarda verilmişdir. Öndə müstəqam abzaslarda. Müsavat hökuməti göndərmişdi. Cavab budur da Edir çıtdar yəni ştər felinin keçmişidir. Çıtdar sözünün antonimi lebd, yəni lebel felinin keçmişi lebd sözü olacaq. Yəni 19-cu sualın cavabı da C variantı olacaq. 20-ci sualda hansı cümlə mətninə uyğun deyil soruşulur. Burada da olacaq B variantı çünki göstərir ki, Cəfər Beytin 1976-cı də dünyasını dəhşətli halda ki, sonuncu abzasda biz baxırıq ki, Ələkbər Əliyevə aid olan bir informasiya ə burda Cəfər Bey tip kimi verilib. Deməli, bətlə uyğun olmayan cavab B variantıdır. Ə bilindiyi üzere son 5 sualımız isə açıq testdir. İndi mövzusu da olduğu üçün mövzularla bağlı testlərin bəziləri göstərilir. Ə verilibdir. 21-ci sualda sifətin ə sifətdən bağlıdır. Ə sifətlə işlədilməsidir. Ə zaynə enklib burada qadın cinsli söz var. Elə buradaki zayda onun cinsini gösterdi ve E hərfi ilə bitən sifatları götürməli. Jung, e, ve Klein yani və iki, Yəni 2, 5 və 7 uyğun gəlir. ikinci bunu ödəyəcək bir ikinci Aynı şportlerin, bu da kadın cinsindədir. Berümte, şöyle ve Bekant. Bu da ödeyir. ona deməli cevab 2, 5, 7 olacaq. 22-ci testdə sözlərdən hansısa birdə uyuğu gəlməsi soruşulub bizdən. Avtobus həmişə avtobus həmişə qar yağanda avtobus gec, tez-tez gec tez, tez, tez gəlir. Burada təkidə oft klubu yəni qalanları mümkün deyil. Vəldir, saltdı, Alistə təbiddir. Yəni bunlar baxmayaraq ki, hərəkətə gedir, isti vardır, bunlar xəbərdir ki xəbər o bənimə heç vaxt ki bunu qonjam. Bir də nə of təbii ki uyğu gələ bilər. Bu da cavab 1-dir. Gəli 22-ci sualın cavabı 1-dir. 23-cü sualımız da yerin sifətin hallanmasına bağlıdır. Kiçi cinsli olan bir sözdür. Əi e, demək akuzativdədir. Əgər akuzativdədirsə <coughs> sifət də akuzativdə. E, Nn qalıb etmədi. Qarşına perimortiv varsa qışqıxandan nə olur? Kişi cinsində mə et cavabıdır. Dünnün və tik indi yəni, 2 və 6-cı sual 6-cı uyğun gəldimə cavab burada 2 və 6. 24-cü sualda sifətlə bağlıdır. Yəni dərəcə sifətinin dərəcəsi soruşulub. Biz bildik ki, V olanda adi dərəcə olurdu. Bizə də 2-də göstərilib. Als olanda isə müqayisə dərəcəsi olunur. Yəni də ki 5-də verilib. Deməli burada 2 ilə 5 uyğun. Həcə o pilləri uyğun gəlir. E 25-də isə uyğunluq testidir. Yəni 1-ə, 2-yə, 3-ə uyğun olan aşağıdakı variantlardan seçməliyik. Uğur var, uğ bilirik ki, sifətlərlə işlənir. Əsas sıfat də verilir. Alt, dunkel, bazovət üçündən biri də, amma təbii ki, mətndə altı uyğun gələcək. Alt qədim, uğ alt daha qədim olduğu mənasını verir. Yəni 1-ə uyğundur. 2-yə au. Neymində işlənir au neymə qəbul etmək. 2-yə C, 3-ə isə C qeyil uyğun gəlib. E, yəni bu da certifeylər işləndiyi üçün burada bir dəfə fel qeyrili felikalar olur, 3-ə də E uyğundur. Yani. Deməli 25-ci testimizdə uyğunluq testimizdə e, 1-ə A, 2-yə C, 3-ə isə E variantı uyğun.